Bangladeş'te müellimini dinsiz zorakılıkta ittiham eden, bir talebeni yandırarak öldüren 16 nəfər idam edilib. İlk azın məlumatına əsasən 19 yaşlı Nusret Cahan Rafi paytaxt Dəkkəyə 160 kilometrlik məsafədəki Feni qəsəbəsində qətlə yetirilib. İdama məhkum edilənlər arasında Rafinin cinsi zorakılıqda ittiham etdiyi müdür və onunla eyni sinifdə oxuyan iki qız tələbə də var. Rafinin öldürülməsi Bangladeşdə böyük etirazlara səbəb olmuşdur.